Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ölkədə müşahidə edilən kəskin hava şəraiti ilə bağlı növbəti xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən Azərforum.com-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında yanvarın 14-ü axşam 15-i gün ərzində yağıntıda gözlənilən fasilədən sonra 15-dən 16-sına keçən gecə az yağıntılı, 16-sı axşamdan 17-si axşama dək isə yağıntılı olacağı, sulu qara keçəcəyi ehtimalı var. Fasilələrlə müşahidə olunan küləkli hava şəraiti yanvarın 20-sinə dək davam edəcək. Azərbaycanın rayonlarına gəlinə yanvarın 14-ü axşam 15-i gün ərzində gözlənilən fasilədən sonra 15-i axşamdan 16-sı gündüzə dək bəzi yerlərdə, 16-sı axşamdan 17-si axşama dək isə əsasən cənub və şərq rayonlarında yağıntılı olacağı, sulu qar qaracağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var.